Növbəti sujetimiz işğaldan azad olunan Lələtəpə yüksəkliyindəndir. Oradan ilk reportajı İctimai Televiziyanın əməkdaşları hazırlayıblar. Xarici media nümayəndələri də elə həmin bölgədədilər. Onlar Füzuli rayonu istiqamətində döyüş postlarında olub təmas xəttinə yaxın yaşayış məntəqələrinə baş çəkiblər. Üç rəngli bayrağımızın dalğalandığı həmin bu yüksəklik Lələtəpə yüksəkliyidir. Olduğumuz bu mövqe ilə yüksəklik arasında bir neçə metr məsafə var. Ərazidə görsənən dağılan postlar isə Azərbaycan ordusunun postları olub. Bir neçə gün əvvəl düşmən təxribatı nəticəsində dağıdılıb. Hazırda isə düşməndən ələ keçirilən ərazilərdə silahlı qüvvələrimizin möhkəmləndirmə tədbirləri həyata keçirilir. Xarici İşlər Nazirliyinin təşkilatçılığı ilə bir qrup xarici media nümayəndəsi cəbhə bölgəsində səfərdədir. Xarici media təmsilçilərinin cəbhə bölgəsinə səfəri məhz Lələtəpədə yüksəklikdən başladı. Məlumat verildi ki, 20 ildən artıqdır ki, yüksəkliyi işğal altında saxlayan Ermənistan silahlı qüvvələrinin bölmələri bu ərazidə Horadiz şəhəri də daxil olmaqla ətraf yaşayış məntəqələrini daim atəş altında saxlayıblar. Aprelin 1-dən 2-sinə keçən gecə təxribata cəhd edən düşmənə endirilən sarsıdıcı zərbə nəticəsində strateji əhəmiyyətə malik həmin bu yüksəklik Azərbaycan ordusunun nəzarətinə keçdi. Daha sonra jurnalistlərə hazırda cəbhədə mövcud olan əməliyyat şəraiti ilə bağlı məlumat verildi. Füzuliyə səfəri çərçivəsində əcnəbi həmkarlarımız Füzuli rayonunun düşmən mövqelərinə yaxın kəndlərində də oldular. Daha sonra jurnalistlər Ağdam rayonunun Cəpəyani kəndlərinə gəlib. Burada jurnalistlərə Ermənistan silahlı qüvvələrinin açdığı artilleriya zərbələri nəticəsində zərər görmüş yaşayış yerləri və digər mülki obyektlər göstərilib. Kənd sakinləri düşmənin tez-tez bu cür təxribatlara əl attığını deyib. Diqqətə çatdırılıb ki, son bir neçə gündə davam edən atışma nəticəsində bir neçə mülki şəxslər arasında təlafat da qeydə alınıb. 2 aprel tarixində Ermənistan silahlı qüvvələri tərəfindən törədilmiş bu provokasiyanın və mülki insanlara qarşı törədilmiş təxribatların nəticələrini xarici jurnalistlərə beynəlxalq göstərmək üçün xarici kimi nümayəndələrinin bu sıraya daxildir. Əl Cəzirə, Reuters, Ajans France Press və digər aparıcı dünya kivlərinin nümayəndələri daxildir ki, onlara Ermənistanın Azərbaycana qarşı törətdiyi bu faciələrin, bu provokasiyanın əsl mahiyyəti izah olunur və onlar öz gözlərlə görüb bunu beynəlxalq ictimaiyyətə təqdim edirlər. Cəbhə bölgəsinə səfəri çərçivəsində əcnəbi kütləvi informasiya vasitələri nümayəndələri Tərtər və Ağdamda da olublar. Pərvin Əskərova, Mayıs Ağayev, Elmar Əbilov, Çarçı.